Azərbaycanda hərbi qulluqçuların vəzifə maaşlarına müddətli əlavələr müəyyən edilib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bu qayda Ermənistanla dövlət sərhədində və Rusiya Federasiyası sülhməramlı kontingentinin yerləşdirildiyi zonaya bitişik ərazilərdə xidmət edən hərbçilərə şamil ediləcək. Azal ləğv edilmiş reislərin biletlərini yenidən təxsis edəcək. Bu barədə Azal məlumat yayıb. Amma bu qərar ancaq xüsusi reislərə tətbiq ediləcək. Azal sərnişinlərə uçuş tarifini dəyişmək və əvvəlki hərəkət marşrutunu saxlamaqla bileti ödənişsiz yenidən rəsmiləşdirməyə təklif edir. Tariflər arasında fərqi ödəyərək sərnişinlər aviaşirkətin bütün hazırki istiqamətləri üzrə uçuş marşrutunu dəyişə bilərlər. Azərbaycanda 293 min nəfərdən çox adam COVID-19-dan peyvənd olub. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat verib. Yeni koronavirus infeksiyasına qarşı dünən peyvənd olunanların sayı isə 22 mindən çoxdur. Bundan sonra Ermənistanın axtarış qrupları Azərbaycanın işğaldan azad edilmiş ərazilərində erməni əsgərlərinin meyllərini axtara biləcəklər. Bu barədə Ermənistan kütləvi informasiya vasitələri məlumat yayıb. Ermənistanın axtarış qrupları müharibə bitəndən bu yana 1485 cəsəd tapıb. Azərbaycanda bugün 352 nəfər COVID-19-a yoluxub, 143 nəfər sağalıb, 2 nəfər ölüb.